Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Avropada yaşayan həmvətənlərini gücünü bütün dünyaya göstərməyə çağırıb. Dünən mayın 20-sində Sarayevoda seçki qabağı miting keçirib. O, Bosniya prezidentinin müsəlman üzvü Bakir İzzetbegoviç ilə görüşüb. İzzetbegoviç 2016-cı ildə Ərdoğanın qızının toyunda iştirak etmişdi. Görüşdən sonra Ərdoğan deyib ki, iki tərəfli ticarəti gücləndirəcək. O, Belqrad və Sarayevo arasında əsas magistral yolun tikintisinə bir neçə milyard dollarlıq sərmayə vəd edib. İnanıram ki, Türk şirkətləri Bosniyada daha çox infrastruktur layihələri quracaq. İnanıram ki, Belqrad-Sarayevo yol layihəsi uğurlu nəqliyyat layihəsi olacaq deyə Türkiyə prezidenti söylüyüb. Ərdoğan ölkə rəhbərliyinin Serb və Xorvat üzvləri ilə görüşməyib. Bosniyada bəzi qüvvələr Ərdoğanın toplantısına qarşı çıxıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Lənkəran şöbəsinin fəalı Əflatun Səfərovun həbs edildiyi deyilir. Bu barədə Azərbaycan Xalq Cəbhəsi Partiyasından məlumat veriblər. Məlumata görə cəbhəçi dünən, mayın 18-də heç bir izahat verilmədən Lənkəran rayon polis idarəsinə aparılıb. Onun gecə polisdə saxlanıldığı, mayın 19-u səhər məhkəmə qarşısına çıxarıldığı bilinir. İnzibati Xətalar Məcəlləsinin 531.1-ci maddəsi polisin qanuni tələbinə tabi olmamaqla günahlandırılıb. Lənkəran rayon məhkəməsi onun barəsində bir aylıq inzibati həbs qərarı çıxarıldığı deyilir. Cinayət Məcəlləsinin 234.4.3 maddəsi ilə barəsində cinayət işi açılmış Azərbaycan Xalq Cəbhəsi Partiyasının Mərkəzi Nəzarət Təftiş Komissiyasının üzvü Mir Feyzullah Seyidov barəsində seçilmiş həbs qəti ittiham tədbirindən verilən şikayətə baxılma vaxtı məlum olub. Vəkil Cavad Cavadovun verdiyi məlumata görə, Nərmanov rayon məhkəməsinin qərarından verilən şikayətə mayın 21-də saat 16:00-da baxılıb. Mir Feyzullah Seyidovun hər iki böyrəyi xəstədir. Həftə ərzində 3 dəfə dializ olunur. Həmçinin şəkər xəstəsidir, ürəyindən əməliyyat olunub. Vəkilin verdiyi məlumata görə, sağlıq vəziyyəti ağır olduğu üçün Bakı İstintaq Təcridxanasının tibb məntəqəsinə yerləşdirilib. Mir Feyzullah bəylə bağlı həbs qəti imkan tədbirini olduğu kimi saxladı. Mir Feyzullah bəy heç bir cinayət törətməyib. Ona qarşı irəli sürülmüş külli miqdarda narkotika satışı ilə bağlı ittiham tamamilə quramadır. Mir Feyzullah bəy vaxtı ilə polis orqanlarında, daxil işlər orqanlarında zabit kimi xidmət edib. Əgər Mir Feyzullah bəy üçün pul qazanmaq hər şeydən üstün olsaydı, dəyərlərindən üstün olsaydı, daha narkotikaya niyə qurşanırdı ki, elə polis mayoru kimi, başqaları kimi rüşvət alıb pul qazanardı. Mir Feyzullah bəy az sayılı o insanlardandır ki, könüllü şəkildə daxili işlər orqanlarındakı vəzifəsindən imtina eləyib, müxalifətə keçib, xalq cəbhəsinin sıralarında mübarizə aparıb. Bugün daxili... Azərbaycan Premier Liqasının 28-ci turunda Gəncədə Kəpəz Neftçi oyunundan əvvəl yerli azərkeşlərin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı pankart açmaq istəyinə imkan verilməyib. Qeyd olunub ki, fanatlar qarşılaşmaya daxil olmaq istəyərkən əllərində Azərbaycan Xalq Cümhuriyyətinin qurucularının, həmçinin yubileyə həsr olunan şəkillər olub. Polislər azərkeşlərin pankartı stadiona aparmasına imkan vermədiyi üçün qalmaqal baş verib. Hüquq mühafizə orqanları əməkdaşları fanatlara fiziki güc tətbiq edib və Cümhuriyyət quran kişilərin nəvələri şüarına görə azərkeşlər həbs olunub. Onda qeyd edək ki, bir müddət əvvəl Gəncənin deputatı, son illər icra başçısı Elmar Vəliyevin əsas adamlarından birinə çevrilən və buna qədər faktiki tez-tez Azərbaycan siyasətinə müdaxilə edən Rusiyanın istefada olan general İlqar Qasımovun sayəsində ulduzları parlamış Naqif Həmzəyev də Rəsulzadəni aşağılayan açıqlama vermişdi. 14 il azadlıqdan məhrum etmə cəzasına məhkum olan Naxçıvan Muxtar Respublikasının sabiq Milli Təhlükəsizlik Naziri Vəlil Əsgərov əfv olunmaq üçün Prezident İlham Əliyevə müraciət edib. Ölkə başçısına ünvanladığı müraciətdə sabiq nazir Azərbaycan dövləti qarşısında xidmət göstərdiyini xatırladaraq Prezidentdən onu bağışlamasını diləyib. Ancaq Vəlil Əsgərovun bu müraciətinə müsbət yanaşılacağı inandırıcı deyil. Nəzərə alsaq ki, əfv haqqında əsasnaməyə görə cəzanın yarısını çəkən məhkum əfv üçün müraciət hüququ qazanır. Vəlil Əsgərovun isə 2016-cı ildə məhkum olmasını nəzərə alsaq, o zaman onun əfv üçün şansının olmadığı bəllidir.